Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəylə ölkə gündəmini müzakirə edəcəyik. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Əli bəy, xoş gəlmişsiniz. Xoş gəlmiş. Əli bəy, ilk mövzumuz Patruşevin Azərbaycana səfəridir. Sizcə o hansı hissəyə gəlmişdi Azərbaycana? Müxtəlif məlumatlar aldım onun gəlişi ilə bağlı mətbuatdan. Düzdür, rəsmi məlumat kifayət qədər quru məlumat idi. Patruşev kifayət qədər Rusiya establishmentinin ciddi fiqurudur və keçmiş SSR-in məkanı ilə bağlı məsələlərin həllində, proseslərin nəzarətdə saxlanmasında, keçmiş SSR respublikalarının Rusiya ilə münasibətlərinin saxlanmasında rol olan şəxsdir. Ancaq bir sıra ekspertlərin şərhlərində və yaxud da ki, özəl mənbələrdən əldə etdiyi məlumatlardan belə aydın oldu ki, Azərbaycanda siyasi situasiyanın sabitliyin qorunub saxlanması məsələlərdə müzakirə edilib. Hərçənd ki, bu cür məlumatlar rəsmi xronikada yox idi. Hesab eləyirəm ki, Patruşevin gəlişinin rəsmi versiyasından daha çox pərdəarxası məqamları zəngin olub və yəqin ki, biz siyasi həyatımızın yaxın dönəmində bunun əlamətlərini görəcəyik və mənə elə gəlir ki, təsadüfü deyil ki, məhz Patruşevin gedişindən sonra bir sıra hakim partiyanın nümayəndələrinin fəallaşmasını duymuşuq, hakim partiyanın siyasi həyatda daha fəal addımlarını müşahidə etməkdir. O cümlədən qan vermə kampaniyası, hörmətli millət vəkili Siyavuş Novruzovun çox ciddi və ölkə gündəmini silkələyən açıqlamasına şahid etdik. Mətbuatdan o xəbər aldıq ki, Yeni Azərbaycan Partiyasının nazirləri bundan sonra əvvəllər tətbiq olunan praktikaya qayıdırlar. Onlar mətbuat konferansı keçirib, sahələrində olan vəziyyətlə bağlı ictimaiyyəti məlumatlandıracaqlar. Facebooka dönüşün şahidi oldu, o barədə kampaniyanın keçirilməsinə şahidlik etdi. Bunlar zamanında, özdə, üzr istəyirəm, zamanında tənqid etdiyi Facebooka qarşı. Facebookda, üzr istəyirəm, avaralar dolaşır. Bəli. Fikri də bizim hörmətli aponentlərimiz olan hakim partiyanın nümayəndələrinə məxsusdur. İndi bilmirəm, Facebooka onlar avara qismində gəlirlər dırnaq arasında, yoxsa etiraf edirlər ki, Facebookda ciddi adamlar da mövcuddur avaralarla birlikdə. Bu çox maraqlı məqamdır. Mən təsadüfən saymadım bu gündəmi. Yəqin ki, biz yaxın günlərdə daha yeni nələrinsə şahid olacaq. Hesab eləyirəm ki, Patruşevin gəlişi pərdəarxası məqamları Azərbaycan siyasi həyatı üçün təsirli olacaq. Mənim qənaətim budur. Siyavuş Novruzovla danışdıq. Onun açıqlamaları həqiqətən gündəmə oturub və belə deyim, Əli Əhmədovun bazar reydindən sonra ən güclü açıqlama oldu hakimiyyət tərəfindən. Sizcə dolayısı yolla Siyavuş Novruzov, belə deyək, boynuna aldı ki, yəni hakimiyyətdə olan nazirlər vaxtında külli miqdarda vəsaiti mənimsəyir və indi onun təhdid dolu çıxın meydana deməsi nə dərəcədə doğrudur? Deməli, hörmətli Elçin bəy, burada bu bəyanatın çox maraqlı məqamları var. Əvvəla deyim ki, mənim müşahidələrimə görə İlham Əliyev dönəmində, yəni 3-cü ildən bugünə mən Yeni Azərbaycan Partiyasının sıralarından ən ağır dönəmlərində belə 2005-ci il qara kəmər əməliyyatı, beynəlxalq bank məsələsi, ondan sonra devalvasiya mərhələsi, bu hakimiyyətin bu illər ərzində bir sıra silkələnməli məqamları olub. Bu cür sərt, bu cür komandanı təhdid edən, daxildən oradakı vəziyyətin reallıqlarına işıq saçan, projektor tutan mən bəyanata rast gəlməmişdim. Məsələlərdən biri siz deyəndi, yəni Siyavuş müəllim açıq şəkildə Yeni Azərbaycan Partiyasına aid olan nazirlərin oğruğuna məşğul olmasını etiraf eləyir.
onların milyard sahibi olmasını dilə gətirir və dolayısıyla hökumətin korrupsiyaya bulaşmasını təsdiq edir. Bu, məsələnin bir tərəfidir, amma məsələnin sətrarası başqa məqamları da var, çox kifayət qədər ilginc və diqqət çəkən. Əvvəl onu deyim ki, mənim diqqətimi çəkən odur ki, Siyavuş müəllimi mən Prezident Əliyevə bağlı adam sayıram, hesab edirəm. Mən Siyavuş müəllimlə 96-cı ildən şəxsi tanışlığa malikəm. O, Yeni Azərbaycan Partiyasının Gənclər Təşkilatının sədri olub. Mən əvvəlki bizim siyasi təşkilatın müvafiq istiqamətinə rəhbəri eləmişəm. Bizim bir yerdə tədbirlərimiz olub, biz vaxtı ilə debatlarda olmuşuq. Mən onu kifayət qədər yaxşı tanıyıram. Açığın deyim sizə ki, Siyavuş bəylə mən hansı şəraitdə görüşməyimizdə nasıl olmayaraq, hələ 90-lardan o şəxsə mənim hörmətim olub o baxımdan ki, o bir sifət olan rəqibdir. Siyavuş müəllim heç vaxt nə özəl söhbətlərində, nə rəsmi söhbətlərində Yeni Azərbaycan Partiyasının ideya xəttinə, mövqeylərinə şübhə yaradan bir ifadəsinə belə rast gəlməmişim. İndi bu məsələn özəl tərəfidir. Ancaq bunu ona görə altını çizirəm ki, mən ümumiyyətcə bir sifət olan rəqiblərlə mübarizə aparmağı daha düzgün sayıram, daha şərəfli sayıram, daha məqsədə uyğun sayıram. Nəinki sürüşkən, min sifətə malik olan, bugünləri bu sabah başqasına da lakeyli eləməyə hazır olan, istəyir iqtidar nümayəndəsi olsun, istəyir müxalifət nümayəndəsi olsun, mənim hörmətimə layiq olmur. Və mən nə qədər sərt olmasından asılı olmayaraq rəqibin, onun əqidəsi bütövdürsə, ona mən hörmətlə yanaşıram. Çünki bu cür adamlar hətta səhv olsa bizim nöqtəyi nəzərimizdən olan bir yolu gedirlərsə belə, onlarla mübarizə aparmaq bir qədər rahatdır, konfortludur. Çünki bu adamlar öz xətlərinə mərdana münasibət bəslədiklərinə görə yanlış olmasına baxmayaraq bizim baxışlarımızdan. Onlar hörmətə layiqdirlər. Mən Siyavuş bəyi o illərdən bugünə sabit yapıcı kimi tanıyıram və dəqiq bilirəm ki, şəxsi mənbələrimdən o prezident Əliyevə sadiq adamdır və vurğulamaq istədiyim bu bəyanatın içərisində o məqam ondan ibarətdir ki, heç bir halda Siyavuş müəllim prezident Əliyevin razılığı olmadan o cür sərt bəyanat verməzdir. Deməli, bəyanatda səsləndirilən bütün fikirlər və Siyavuş müəllimin ilk dəfə bu cür açıq, çılpaq, təhdid edici və hakimiyyət şaqulunun kifayət qədər samballı və təsirli nümayəndəsi kimi çıxış etməsi diqqət çəkəndir. Bu o deməkdir ki, Prezident Əliyev ölkəyə döndükdən sonra, yəni 3 sentyabr tarixindən bugünə proseslərə müdaxilə etməyə qərarı verib, Siyavuş müəllimin bəyanatını onun bəyanatı kimi qavramaq lazımdır. Bu, mənim şəxsi qənaətimdir və bu bəyanatın içərisində digər bu bəyanatın statusu ilə bağlı mən ifadə elədim fikrimi. Yəni, Siyavuş müəllimin dediyi fikirlər kifayət qədər yüksək rangdan gələn fikirlərdir. Bəyanatın özündəki məqamlarının birinə toxunduq. Yəni, dolayısıyla hakimiyyətin ən yüksək qatı, zirvəsi, dolayısıyla etiraf edir ki, onların vəzifələrə təyin etdikləri şəxslər oğrudurlar, korrupsionerdirlər və Azərbaycan xalqının varidatını talayıblar. Bu, onda mən müxalifətçi olaraq onu etiraf edə bilərəm ki, belə çıxır ki, Yeni Azərbaycan Partiyasının təkcə Siyavuş müəllimin eyham vurduğu nazirlər deyil, yəni başqa cür ifadə etsək, cızığından çıxmış nazirlər deyil, digər nazirlər də milyardlar oğrayıblar, oğrudular və bütövlükdə bu hakim komanda korrupsiyonlar hakimiyyət komandasıdır ki, neçə illərdir biz bunları deyirik, ancaq bizim sözümüz onlar tərəfindən qəribçiliyə salınır. İndi Siyavuş müəllim bu məsələdə bizim müttəfiqimizə çevrilir. Və biz müxalifətin dediyi kimi məlum olur ki, Yeni Azərbaycan Partiyasının Heydər Əliyev dönəmində də mərhum, indiki İlham Əliyev dönəmində də nazirlər hakimiyyətin gözü qarşısında uğurla məşğul olur və hakimiyyətindən bundan xəbəri var. Bu məsələnin bir tərəfi. Digər tərəfi maraqlı tərəf ondan ibarətdir ki, deməli, hakimiyyətin ən yüksək qatı məlumat alıb ki, son günlərdə prezidentin ölkədə olmaması və onun haqqında müxtəlif şayələrin yayılmasında, istehsal edilməsində, cəmiyyətə qəbul etdirilməsində, şəbəkələnməsində, şaxələnməsində keçmiş nazirlərin rolu var. Çox maraqlıdır ki, burada Siyavuş bəy ad çəkməsə də 10, 15, 18 və 20 il nazir işləmiş şəxslərə eyham vurub. Mən dünən tapşırıq vermişdim bizim mərkəz aparat. Bu illər ərzində işləmiş və vəzifəsindən kənarlaşdırmış nazirlərin neçə il
neçə ay hakimiyyətdə olması barədə bir arayış hazırlayıblar. O arayış hələ məndə deyil, telefonundadır. Mən o kağızı versiyasını görməmişəm. Amma mən bu yaxınlarda özümün versiyam olacaq ki, bizim hörmətli iqtidar nümayəndələri hansı keçmiş nazirlərdən narahatdırlar. Bilirsiniz ki, Hüseynqulu Bağırovun sözçüsü açıqlama verib ilə mətbuatda, onun səhəti ilə bağlı problemin olduğu və xaricdə olduğu ilə bağlı açıqlama verilib. Yəni, Hüseynqulu Bağırov açıq deyir ki, mən deyiləm. Yəni, mənə qarşı o ümid səsləndirilmiş, o təhdidlərin ünvanı mən deyiləm. Bu, məsələnin bir tərəfidir. Yəni, burdan da aydın olur ki, gəldiyimiz qənaət və nəticə ondan ibarət ki, Yeni Azərbaycan Partiyası içərisində artıq o batan gəmidə olduğu kimi çoğullar qaçışmağa başlayıb. Nəinki qaçışırlar bu adamlar, nəinki qaçışmağa və gərginliyi yaratmağa, canlanma yaratmağa təşəbbüs görür. Hətta bu çoğullar başqa qayığa da tullanmağa cəhd göstərirlər. Siyavuş müəllimin dediklərindən bunu başa düşdüm. İndi maraqlısı ondan ibarətdir ki, biz uzun müddətdir, mən şəxsən dəfələrlə demişəm ki, hakimiyyət kadr seçimində çox yanlışa yol verir, xalqa münasibətdə yanlışa yol verir. Bu komanda özləri İlham Əliyevin özü üçün ən böyük təhlükə mənbəyidirlər, dövlətçiliyimiz üçün ən böyük təhlükə mənbəyidirlər. Yəni, Prezident Əliyev biz dəfələrlə deməyimizə baxmayaraq, nəzərə almaması, göz ardı etməsi, nə bilim, yuxarıdan aşağı bizim mövqeyimizə fikir bildirməsi, bax, bugünkü yanlışların səbəbidir. Biz deyirdik ki, bu nazirlər xaricdə ev alırlarsa, ölkənin varidatını kənara daşıyırlarsa, ailə özləri kənardadırlarsa, onların evladları kənarda ailə qurub yaşamağa üstünlüyü verirlərsə, bunları Azərbaycan dövlətinin heçinə bağlamır. İndi məlum olur ki, bunları hətta iqtidara heçinə bağlamır. Bax, indi biz deyənlər, bizim sözlərimiz gəlir yerini alır ki, biz zamanında bu hakim komandanın nümayəndələrinin qeyri-milli, dövlətə münasibəti mənfi olan, heç bir vətənpərvəri hissi olmayan, oğru və korrupsiyonerlərdən ibarət komandanın olduğu təsdiqini tapır. Və bu günləri Siyavuş müəllimin qeyd etdiyim kimi ən yüksək qatdan aldığı razılıqla bu fikirləri, ifadələri işlətməsi ona dəlalət edir ki, hakimiyyət nümayəndələri, xüsusən qərar verən şəxslər zamanında bizə eşitsəydilər, zamanında bizim sözlərimizi ciddiyə alsaydılar, bax, bu günləri nə olar özləri, mən əminəm ki, nə də ki, bizim dövlətçiliyimiz bu cür təhlükə ilə üzbəüz qalmazdı. Məsələnin maraqlı ikinci tərəfi bundan ibarətdir. Üçüncü tərəfi ondan ibarətdir ki, dünyanın göstərilən praktika onu deməyə əsas verir ki, oğurlanmış küllü miqdarda vəsait mütləq hakimiyyət himayəsi istəyir. Mütləq gələcəkdə hakimiyyət mübarizəsində vasitəyə çevrilir və bir daha bizim sözlərimiz təsdiq olunur ki, bu oliqarxiyanın nümayəndələri artıq Siyavuş müəllimin dediyinə görə hərəkətə keçiblər, beynəlxalq səviyyədə müxalifəti dəstəkləmək qərarı veriblər və mən o dəstəkdən imtina eləmirəm, amma hesab edirəm ki, onlar düz eləyirlər. Qoy elə müxalifət dəstəklənsin, qoy ölkədəki siyasi proseslər güclənsin, ancaq dövlətə ziyan gəlməsin burada. Mən o bəyanatdakı bir məqamla razılaşmıram ki, Siyavuş müəllim dövlətlə hökuməti birləşdirir. Bunlar tamamilə fərqli məfhumlardır. Bəli, oliqarxlar Azərbaycan siyasətində rol almalıdırlar. Mənim istəyim ondan ibarət ki, onlar bunu açıq etməlidirlər. Düzdür, indi bizdəki hüquqi şərait, azadlıqlar vəziyyəti elə ondan ibarətdir ki, onlar dərhal həbsə atılırlar. Necə ki, Siyavuş müəllim onları təhdid eləyir. Və bu prosesdə oliqarxiyanın iştirakı qaçılmazdır. Çünki milyard kapitalı olan şəxslərin siyasi himayəsi olmadan onlar da anlayırlar ki, o milyardları itirəcəklər. Mən ona görə zamanında birinci adamam ki, Azərbaycanda maliyyə amnistiyasının elan olunmasını istəyirdim. Mən deyirdim ki, Azərbaycanda bu oğurluq baş verib, bu oğurluğun rəsmiləşdirilməsi Azərbaycan dövlətçiliyinə faydadır. Baxın, Azərbaycanın 15 milyarddan çox, 16 milyarda yaxın dövlət borcu var. Dövlət borcu xarici dövlətlərdən müxtəlif layihələr üçün alınmış kreditlərdir. Nəyə görə bunlar döşəklərin altında milyardları saxlayırlar, Azərbaycan iqtisadiyyatına yatırım eləmirlər? Nəyə görə Azərbaycan dövləti ildə bu illəri səhv etməsə biz 2 milyard manat pul, dövlət vəsait büdcəmizin təxminən 10%-nə qədər vəsaiti xarici borcların ödənilməsinə ödəyirik. Nəyə görə belə olmalıdır? Əgər maliyyə amnistiyası elan olunmuş olardısa, əgər Azərbaycanda maliyyə amnistiyası elan olunub, o pullar rəsmiləşərsə, mən əminəm ki, bizim xaricdən o faizlə dövlət borclarının alınmasına, ölkəyə gətirilməsinə ehtiyac olmaz. O sərmayələr bilirsiniz ki, dağıdılır və Soxarın bilirsiniz ki, 10 milyarda yaxın borcu var. 10 milyard dollardan gedir söhbət. 9.6 milyarddır səhv etmirəmsə. Yəni,
Rəqəm ola bilər, dəqiq demirəm, amma 9 milyarddan yuxarıdır, burası dəqiqdir. Yəni, bu onu göstərir ki, Azərbaycanda oliqarxiya artıq siyasi hakimiyyət uğrunda mübarizəyə başlayıb. Mən bəyanatın başqa məqamına toxunmaq istəyirəm. Hörmətli Siyavuş müəllim, dövlət postlarının heç bir nazirə məxsus olmaması barədə, onlarından atalarından qalmaması və hakimiyyət tərəfindən həmin adamlara ərmağan edilməsi ilə bağlı və bunun nəticəsində olan pul toplaması ilə bağlı fikir bildirir. Acaba mən sual edirəm, dövlət postları BM Yeni Azərbaycan Partiyasının rəhbərində olan şəxslərin şəxsi mülkiyyəti filandır ki, bu günlər həmin adamlar gözləri çıxarılır ki, bu dövlət postlarına biz təyin eləmişik sizi. Bəli, hökumət postlarına təyin edən adam mərhum Heydər Əliyev olub, indi İlham Əliyev həmin şəxslərə etimad göstərib, vəzifələri təyin edib. Bu demək deyil ki, o postlar İlham Əliyevə və yaxud da ki, zamanında Heydər Əliyevə məxsus olub. Bu dövlət postlarıdır, bu hökumət postlarıdır. Bunları da təhlükə şuurunda olduğu kimi Siyavuş müəllim yanlışa yol verərək, özlərinə məxsus post kimi təqdim edir, özlərinin bir imtiyazı kimi təqdim edir. Anlamır ki, bu özləri də o qədər bu məsələdə dövlətlə hakimiyyəti məsələsinin yerini səhv salıblar ki, onların həmin dövlət postlarının valideynlərinə miras qalmadığını düşünürlər, amma onlar ora təyin edən adamların da dövlət adamı olduqlarını və bu postların dövlət postu olduqlarını yaddan çıxarırlar. Yəni, bu cür yanlışlar Azərbaycan iqtidarının düzəlməyə doğru atmaq istədiyi adımlarla yanaşı özlərinin nə qədər səhv düşüncədə olduğunun bariz nümunəsidir. Ona görə də mən hesab edirəm ki, bu bəyanat bir sıra başqa məqamları da var, bunu da bir qədər təftiş eləmək olar, xırdalanmaq olar, çözmək olar və bunun içindəki məqamlar xeyli ilginc və bu vaxta qədər təkrar olmayan nüanslara malikdir. Mən istəmirəm ki, bizim müsahibəmiz tam olaraq Siyavuş müəllimin səsləndirdiyi bəyanata və yaxud da ki, Yeni Azərbaycan Partiyasının daxildəki vəziyyətə həsr edilsin. Amma mən sonda Yeni Azərbaycan Partiyasının daxili durumu ilə bağlı bir neçə məsələni demək istəyirəm. İndi mən sual edirəm bizim hörmətli Prezident Əliyevə ki, bəs hanı sizin nazirləriniz, mən bir məsələni də xüsusi qeyd etmək istəyirəm, o müraciətə keçməmişdən qabaq. Bu məsələ unutmamışsınızsa qanvermə kampaniyasından sonra üzə çıxdı. Mən hesab edirəm ki, bu məlumatın ortaya çıxması, bu bəyanatın ortaya çıxmasının təkcə İlham Əliyev Azərbaycanda olmadığı dönəmdə ortaya buraxılan şahilər səbəbindən deyil. Uzun müddətdir ki, müşahidə olunurdu ki, Yeni Azərbaycan Partiyasının rəsmiləri partiyanın mövqeyini müdafiə etmək istəmirlər. Şəxsən mən saytların birində, debat layihəsində bunun canlı şahidi olmuşam. Bir neçə debatdan sonra rəsmən parlamentdə təmsil olunan Yeni Azərbaycan Partiyasının 70 deputatından bir nəfər də olsun bu partiyanı müdafiə eləməyə cəsarət eləməyib. Daha doğrusu, partiyanın başqa cür ifadə etsə, mənim nöqtəyi nəzərimdən cəsarət tapmayıblar özlərindən. Amma Yeni Azərbaycan Partiyasının mövqeyindən çıxış edərək isə, bu adamlar Yeni Azərbaycan Partiyasının iflasa uğramış, aşınmış siyasi mövqeyini rəsmi olaraq müdafiə eləməkdən imtina edirlər. Bax, budur deqradasiya. Budur Yeni Azərbaycan Partiyasının, hakim partiyanın aşınmasının ən bariz əlaməti. Onlar 70 nəfərdən biri də hakimiyyətlə, müxalifət nümayəndələrinin debata gəlməməkləri ilə, bu məsələdən imtina etməkləri ilə artıq hakimiyyət daxildəki komanda böhranının əlamətlərini nümayiş etdirmişlər. Ondan sonra yadınızdadırsa, mən sizin də kanaldan səhv etmirəmsə, nazirlərdən, prezidentin köməkçilərindən və yaxud da ki, baş nazirin özünü də debata gəlib partiya mövqeyini müdafiə eləməyə çağırış etmişdim. Gəlmirlər. Və mənə elə gəlir ki, qan köçürmə kampaniyasında da biz cəmi bir neçə nəfər yap rəsmisini gördük. Mən şəxsən gördüyüm şəxslər, birincisi Əli Əhmədov idi, baş nazirin müavini və yapın icraçı katibi, Siyavuş müəllimin özü idi. Bir də mən hörmətli şeyximizi gördüm. Hörmətli şeyximizi gördüm. Amma digərlərini mən qanvermə kampaniyasında görmədim. Düzdür, burada başqa məsələdir. Mən tip işçisi kimi bunu da deyim, cəmaatımız bilsin. Onların əksəriyyəti qoca olduğundan, fiziki-bioloji baxımdan, onların qanı köçürməyə yararlı deyil. Mən kölə qan verənlərin hamısını demirəm, ha. Bilmirəm, onların qanı yararlıdır yoxsa yox. Amma bilirsiniz ki, yaşı 50-dən yuxarı olan qanı malik olan şəxslər donor qismində çıxış edə bilməzlər. Biz bununla məsələ qaldırırdıq ki, sizin bioloji yaş probleminiz var. Və baxın, sizin nazirlər, sizin deputatlar hətta qan vermə kampaniyasına belə yaramırlar. Mən də bilmirəm, bunlar bu kampaniya ona görə gəlmişdilər, yox, gəlməmişdilər, yoxsa yox. Amma heç olmasa gəlib orada qan verənlərə bir dəstək verə bilərdilər, qorxma, qorxma deyə bilərdilər.
xarakterli bir şey. Qorxma deyə bilərdilər. Naharda qan verəndən sonra da yaxşı qidalanmaq lazım, aparıb nahar elətdirə bilərdilər onları. Deməli, bu açıq göstərir ki, bu təkcə qanlarının köçürməyə yararlı olması demək deyil. Mən hətta hesab edirəm ki, o qan toplananların da qanını köçürmək olmaz cəmaatımıza. Amma bu məsələdə göstərir ki, Yeni Azərbaycan Partiyasının rəhbərində olan şəxslər hətta partiyanın Ümum Respublika tədbirinə belə qatılmırlar. İndi sual olunur, hanı bunların idarə heyətinin o birinci sırada çiyin-çiyinə duran şəxsləri, hanı bunların idarə heyətinin üzvləri, haradadır bunların nazirləri, haradadır bunların komitə rəhbərləri, niyə gəlib qan vermirlər, niyə hakimiyyət komandasına dəstək vermirlər? Bax, budur gülünc. Biz ona görə deyirik ki, iqtidar iflası uğrayır. Biz ona görə deyirik ki, bu iqtidar bir an əvvəl hakimiyyətdən getməlidir. Və yaxud da ki, mən indi burada bir qədər, həqiqətən də bunların vəziyyəti gülüncü vəziyyətdir, sarkastik vəziyyətdir bunların vəziyyəti, amma unutmamalı ki, Azərbaycan müharibə aparan dövlətdir. Mən məsələyə o tərəfdən baxmaq istəyirəm. Axı, bu, biz İlham Əliyevi prezident Ali Başkomandan kimi qınayırıq ki, sən niyə orduya hərbi əməliyyatlara başlamırsan? Belə nazirlərlə hərbi əməliyyata başlamaq olar. Bu komanda ilə düşmən üstünə getmək olar. Bu komanda ilə əskəri, necə ki, biz apreldə gördük, başlayanda hər şey əla idi. Bu komandaya söykənmədiyindən, arxayın olmadığından bu adamın arxası boşdur deyənə, ətrafı zəifdir deyənə bu adam orduya belə bəlum olur ki, müharibəyə başlamaq cürətində deyil. Ona görə də mən buradan hörmətli prezident Əliyevə müraciət edirəm. Bu komandanı dəyişməyin vaxtı çoxdan çatıb. Dövlətin idarə olunması paradigmalarının dəyişməsi çoxdan vaxtı çatıb. Axı, siz görmürsünüz ki, sizin ətrafınızdakı adamlar, hamısının ailə özürləri, mən sizə məlumat verim, yazım vərəq-vərəq yollayayım sizə ki, görün kimlərin harada nəyi var, Azərbaycanın dövlət orqanları hara baxır, xüsusi xidmət orqanları hara baxır, siz görmürsünüz ki, nazirlərimizin hamısının kini vətəndaşlığı var, siz görmürsünüz ki, nazirlərimizin uşaqlarının hamısının xarici ölkə vətəndaşlığı var. Nəyə görə buna qiymət vermişsiniz? Dövlətin əmlakına, dövlətin bütün institutlarına qərar verən adamların ailə üzvləri Bakıda olmaması, Azərbaycan ərazisində yaşamaması, bizneslərinin kənarda olması, pullarını kənara daşıması bu əlamət deyil ki, bunlar mənəvi baxımdan Azərbaycan hakimiyyətinə rəhbəri eləmək, dövlətə rəhbəri eləmək, xalqa istiqamət vermək mənəvi haqlarını çoxdan itiriblər. Hörmətli prezident Əliyev, bu sizin yanlışınızdır ki, bu yerə gətirib çatdırmışsınız ki, artıq sizin partiyada olan etibar elədiyiniz şəxs özü etiraf edir ki, bunların dosyeləri mənim masamın üzərindədir. Siyavuş Novruzov ölkə prokurorudurmu, korrupsiya idarəsinin rəisidirmi, xüsusi xidmət orqanlarının rəhbəridirmi bu adam bu işlərlə məşğul olmalıdır. Hər şey ölkədə idarəçilikdə səhvə yuvarlandırılıb. Prezident gedir bölgədə məktub yığır. Hanı məktublar idarəsinin rəhbəri? Hanı Azərbaycanda yerlərdəki icra hakimiyyətlərinin nümayəndələri, hanı onların müavinləri, hanı kənd nümayəndələri, nəyə görə bunlar maaş alıb dolanırlar, Azərbaycan dövlətini talayırlar? Axı, biz sizə ona görə bunları deyirdik ki, bu erməninin qabağına çıxmaq üçün Azərbaycan dövlət institutları yaxşı işləməlidir. Bunları eləmək lazım idi vaxtında. Gətirib çatdırmış söyləyir ki, sizin ən yaxın çevrəviz idarə heyətinin üzvlərinin biri də sizin yanınızda dayanmaqsa mən xırda təkəm seyrək o nümunələri kənara qoyuram. İndi Siyavuş müəllim ayrı istisnadır sizin silahdaşlarınız içərisindəki uzun illərdir bir sifəti var. Amma sizin nümayəndələrinizin, komandosunun əksər üzvlərinin minlərə sifəti var. Hamıdan müxalifət liderinin əksəriyyətin telefon nömrələri var olanın telefonlarında. Mən bunun əleyhinə deyirəm, Azərbaycan oliqarxasının nümayəndələrinin Azərbaycan müxalifətinə kömək eləmək olan vəsvəsidir, vətəndaşlığın borcudur. Görsənir ki, bunlar Azərbaycan xalqının pulunu talayıblar və bu hökumət Azərbaycan xalqını idarə eləməyə mənəvi haqqını çoxdan itirib. Düz elə, əgər onlar şuur daxilində bunu eləyirlərsə, mən onları alqışlayıram, bunlar müxalifətə kömək eləmədilər. Amma bunu başqa cür eləmək lazımdır. Xəyanət yolu ilə eləmək olmaz. Yəni, əvvəlki rəhbəri və qapı arxasından zərbə vurmağını etmək olmaz. Bunu rəsmən çıxın, elan edin ki, müxalifətə keçirsiniz bu idarəçiliyi ilə, razı deyilsiniz və müxalifətə qoşulduğunuzu rəsmən bəyan edin. Biz sizi müdafiə edirik, təbii ki, dövlətə qarşı cinayətimiz yoxdursa. Qalan cinayətlərin içində hamısı deyəcən oturmuş o heç. Dövlətə qarşı cinayət olmayan adamları əhv eləmək olar. Ona görə də bu məsələdə, məsələni yekunlaşdıraraq, mən hörmətli prezident Əliyevə müraciət edərək, onu deyirəm ki, bu komandanı dəyişmək lazımdır. Parlament seçkiləri keçirilməlidir təcili sürətdə, hökumət buraxılmalıdır təcili sürətdə, hökumətin strukturuna yenidən baxılmalıdır. Balaca 10 milyonluq dövlətin 44 dövlət nazirliyi və agentliyi ola bilməz.
Bu təcili sürətdə dəyişdirilməlidir. Bilirsiniz, Amerika Birləşmiş Ştatlarının cəmi 20 naziri var. İsveçranın cəmi 8 naziri var. Türkiyə kimi nəhəng dövlətin 20-dən bir qədər artıq naziri var. Bu nəyə lazımdır? 10 milyonluq ölkədə 44 dənə nazir. Kimə lazımdır bunlar? Nə işlə məşğuldurlar bunlar? Nə görürlər? Bu ayrə baxın da ancaq Azərbaycan hökumətinin bu qədər çox saylı olmasına baxmayaraq Azərbaycanın bu ilki ixracatının yenə də 90%-dən çoxu, 91%-dən artığı neft və qaz məhsullarıdır. Bu belə hökumət olar? İndi də məlum olur ki, bunlar nəinki işləməyi bacarmırlar, peşələrini bacarmırlar. Bunlar həm də əqidəsi yox imiş. Biz həmişə bunu demişik. Bunların əqidəsi yox imiş. Bunların hətta öz qulluq elədikləri amala belə, əqidəyə belə qulluq eləmək istəmirlər. Bunların bir Allahı var, mən həmişə demişəm, bunların Allahı puldur. Bunların pulunu al, bunlar ateistlər. Bunlar Allahı zaten tanımırlar. Ona görə də mən də hamısına şamil eləmə, əksəriyyətindən gedir söhbət. Özləri də bəyanatlarında göstərirlər ki, bunlar vəziyyət belədir, bunlar dövlətin mövcudluğunu sual altına qoyurlar və ən təhlükəsindən biri ermənilərin harınladığı və qudurduğu bir vaxtda Azərbaycanda dövlət ünsularının bu şəkildə aşınmış vəziyyətdə olması Azərbaycan dövlətçiliyinin gələcəyini sual altına atır. Ona görə də Siyavuş Novruzov, İlham Əliyev müxalifətə müraciət etsinlər. Azərbaycanda milli birliyə nail olmağa çalışsınlar. Azərbaycanda ədalətli seçkilərin keçirilməsində dəstək istəsinlər. Düşmənə qarşı mübarizədə dəstək istəsinlər. Burada ayıb nə var ki? Nə vaxta qədər bu cəmaatı qorxuda-qorxuda harasa aparacaqsınız? İndi keçmiş sözünüz ki, əhalini qorxutmuşdunuz, indi öz nazirəvizi başlamış qorxuduma. Bu fobiyanın yaradılmasının nə lüzumu var, bunun tirajlanmasının nə lüzumu var? Yəni, belə məsələlər Azərbaycanda real siyasi situasiyanın nədən ibarət olmasın və hakimiyyətin vəziyyətinin, müxalifətin perspektivinin ortaya qoyulur. Mən hesab edirəm ki, Azərbaycan müxalifəti bu bəyanat fonunda kifayət qədər sambalı, kifayət qədər güclü və cəmiyyətdən dəstəyi olan bir siyasi düşərgədir və hesab edirəm ki, bu hakimiyyətə yönəliyi məsələdə də bu dəngə qısa müddətdə dəyişəcək. Dediyim kimi, Siyavuş Novruzovun sözlərində yəni çox hiddət var idi, çox gərginlik hiss olunurdu. Gəlin, etiraf edək ki, hal-hazırda da vəzifədə olan nazirlərin kifayət qədər dosyeləri, kifayət qədər xarici mülkləri ortaya çıxır. Və belə deyim, keçmiş komanda üzvlərindən biri də bugünlərdə məhkəməsi sona çatan Cahangir Hacıyevdir. Cahangir Hacıyev məhkəməsində bildirib ki, bu oğurlanması iddia olunan pullardan xəbəri yoxdur. Amma gəlin, onun həyat yoldaşının xaricdəki dəbdəbəli həyatına baxaq və onun bu etirafının, belə deyək, bu iddiasının qarşısını bu hakimiyyət üzvləri nə formada alacaqlar? Mən elə gəlir ki, Cahangir Hacıyev məsələsi bu hakimiyyətin bir neçə il əvvəl ortaya çıxmış vəziyyətin əlamətidir və Cahangir Hacıyev bu komandanın çox çılpaq, çox layiqli, çox ibrətamiz və başqalarına bənzəyən sıradan olan bir nümayəndəsidir. Yəni, Cahangir Hacıyevi mən bildiyim qədər indi səsləndirmək metik baxımdan düz olmaz, yanlışlar olub, ona görə bu məsələ çıxıb ortaya. Baxın, siz də bilirsiniz, mən də bilirəm, Azərbaycan ictimaiyyəti də bilir, bizim tamaşaçılar da bilirlər ki, təkcə keçmiş nazirlər deyil, indiki nazirlər də korrupsiyanın içində boğulurlar. Yəni, bu aksiomadır. Sadəcə olaraq görkür hakimiyyət, həmişə olduğu kimi, hakimiyyət ideyasına onların nöqtəyi nəzərində xəyanət eləmiş adamlar cəzalandırılmalıdır prinsipin əsas götürərək bu bəyanatı səsləndirirlər. Deməli, belə çıxır ki, bunların fəlsəfəsinə görə əgər bu adam pul oğrayıbsa, bizə qarşı çıxmışsa, əyib yoxdur, geçsiniz rahatça yesin. Səlim Müslümov hardadır? Ziya Məmmədov hardadır? Əli Abbasov hardadır? Hardadır Abel Məhərrəmov? Niyə bunlar çıxıb mövqe bildirmirlər? Niyə bunlara toxunmadılar? Nəyə görə bunlar toxunulmazlıq şəraitini yaradılar? Çünki Yeni Azərbaycan Partiyasının rəhbəri bilir ki, bu uğur komandanın içərisindən biri səbəbsiz və yaxud da ki, hakimiyyətə xəyanət etmədən cəzalandırılarsa, bu başqaları üçün siqnal ola bilər və gəmidə üsyan başlaya bilər. Ona görə bu hakimiyyət heç kəsə toxunmur, özlərinə xəyanət etməyənə qədər. Ona görə də hörmətli Siyavuş müəllim bəyanatında 4 rəqəm səsləndirib və 4-cünü niyə zaman deyib ki, digəri 20 il nazir olub. Yəni, bu konkret adamlara aid olan rəqəmlərdir. Konkret adamlardan gedir söhbət. Bu misal nümunə göstərir ki, hakimiyyət bütövlükdə vəziyyəti dəyişmək niyyətində deyil. Burada situasiya yaranıb,
bu situativ məsələnin həlli adlanmasına çalışırlar və belə çıxır ki, bu adam deyir ki, çıxın ortaya, mövqeyinizi bildirin, sizi bağışlayaq. Əks halda başqa cür olacaq. Bilirsiniz, nə yadıma düşdü? Bu yaxınlarda həbsdən çıxan bir müxalifətçi demişdi ki, əgər hakimiyyətin davranışına mən baxacağam, o hakimiyyət özünü yaxşı aparmasa, mən penitensial xidmətdəki çatışmazlıqları ictimailəşdirəcəm. Yox, mənə yaxşı baxsalar, mən bunlar haqqında danışmayacağam. Təxminən ona bənzəyir Siyavuş müəllimin bəyanatı. Görkür o mətbuat konfransında müxalifətçinin elə Siyavuş müəllim təlimatları. O da yəqin lazım gələrsən gözləyir. Lazım gələrsən gözləyir. Yox, amma sonra penitensial xidmətdən heç şikayət eləmədi, belə məlum oldu ki, o adamı da razı saldılar ki, o adam içərdəki çatışmazlıqları demədi. Yəni, Azərbaycan cəmiyyəti bütövlükdə, bax, bu cür nihilist bir duruma salınıb, bu mühit ki, mənə yaxşı olarsa, mən susaram, mənə dəyməzsən, siz cəhənnəmə gedinə bilirsən, elə mühiti Azərbaycan təəssüf olsun ki, siyasi həyatının bir çox hallarda əlamətinə, ayrılmaz keyfiyyətinə çevrilib. Və burada da Siyavuş müəllim açıq tekstdən deyir ki, mətindən deyir ki, mən əgər özünüzü yaxşı apararsınızsa, mövqe ortaya qoyarsınızsa, əgər prezidenti, birinci vice prezidenti onun ailə üzvlərinin müdafiəsində iştirak edərsinizsə, o milyardlar sizin halalınız. Belə ola bilməz axı. Hörmətli Siyavuş müəllim, hörmətli hakimiyyət nümayəndələri, bu milyardlar Azərbaycan xalqına məxsusdur. Bu milyardları alın, Azərbaycan əhalisinə uşaq pulu verin. Düzdə o pulları paylamağın əleyhinəyəm mən, o pullar sərmayə kimi yatırılmalıdır Azərbaycan iqtisadiyyatına. Oradan gələn gəlirlərdən, normal adamlar idarə eləməlidir o pulları, sizin uğur komandanın nümayəndələri deyil. O pullardan gələn gəlirdən Azərbaycan ailələrinə uşaq pulu verin. Özdə 6 yaşına qədər yox, Siyavuş müəllim başqa bir ibrətamiz bəyanatı da oldu. Bilirsiniz, dedi ki, uşaq pulu o dövlətlərdə verilir ki, orada uşaq doğulmur. Biz uşaqların doğulması simulaşdırmaq üçün pul istəmirik. Biz Azərbaycan vətəndaşlarının dünyaya gəlmiş evlatlarının pulla təmin edilməsini, onların tərbiyəsinə yönəldilməsini xahiş etmişik. Azərbaycan xalqının uşaq dünyaya gətirməsini simulaşdırmaya ehtiyac yoxdur. Biz kifayət qədər demoqrafik baxımdan inkişaf edən millətik, yetər ki, bizim sosial vəziyyətimiz normal olsun. Ona görə də Siyavuş müəllimin o bəyanatı da mənim fikrimcə yanlış idi. Bu bəyanatdakı məqamlar da yanlışdır. Gəlirik bizim hörmətli Cangir müəllimin nümunəsinə. Mən təbii ki, bilirəm ki, Cangir müəllim o deyilən məbləği tək mənimsəyə bilməzdi. Ən az o səbəbdən ki, o bankın nəzarət paketi bizim hökumətin əlindədir. Hörmətli Maliyyə Nazirimiz Samir Şərifov o pullara nəzarət eləməli idi. Nəzarət eləyibsə, pis eləyibsə, yenə də məsuliyyət daşıyır. Səhv etmirəmsə, Maliyyə Nazirində Cavanşir, həmin şöbəyə Cavanşir adlı bir şəxs var. Vəzifə. Ola bilər. O bütün bu maliyyəyə nəzarət edir. Ola bilər. Ola bilər ki, konkret kimisə bilavasitə vəzifəsidir. O daha çox məsuliyyət daşıyır təbii ki. Amma Maliyyə Naziri rəsmən özü şəxs kimi, vəzifəsinin sahibi kimi həmin bankın direktorlar şurasının üzvü olub, idarə heyətinin üzvü olub, hətta səhvimiz idarə heyətinin sədri olub Maliyyə Nazirimiz özü. Yəni, hamı bilir ki, ölkədən o qədər vəsaiti qaçırmaq, o qədər vəsaiti, hətta onun etiraf eləməsi də, onun yoldaşın siz demişən xərclədiyi vəsaitlər göstərir ki, o pullar təkcə onun dediyi qədər məbləğ deyil, o da külli miqdarda vəsaitdən söhbət gedir, bir neçə milyarddan gedir söhbət, amma Cahangir Hacıyev inkriminasiya olunan məbləğ qat-qat çoxdur. Biz bilirik ki, Cahangir Hacıyev təkimi bu pulları. O da məhkəmənin gedişində hər dəfə eyham vurur ki, mən yediyimdən başqa pullar axtar. Onları da qaldırın, onların da məsələsini sorğulayın. Yəni, mən ona görə demək istəyirəm ki, yəni bu Cahangir Hacıyev nümunəsi Azərbaycan hakimiyyətinin çox ibrətamiz nümunəvi sıradan olan bir hadisəsidir. Hansının milyardı yoxdur bunların. Versinlər mənə, ad versinlər, mən bir neçə gündən sonra onların nələrə malik olmasını çıxardım, ictimailəşdirim. Yəni, relaks hadisə sizə göstərdi ki, Azərbaycan bütövlüyündə dövlət qurumları bunların biznesini də, əmlaklarını da vergi cənnətində saxlayır. Bunlar vergi ödəmirlər, işıq pulu ödəmirlər, qaz pulu ödəmirlər. Mən bir dəfə yadımda dövsüzdən dedim, yoxsa yox. Azərbaycanın keçmiş nazirlərindən birinin o vaxt rayonu deməmişdim. Quba rayonunda olan mülkünün işıq pulusu 5000 manatdır. Mən bilirəm hansı nazirə məxsus. Ancaq işıq pulunuzun xərci 5000 manatdır. Yəni, bunlar bu cür cəhcəlalda yaşamağa verdi şeylər. Azərbaycan qazısı, Azərbaycan şəhid ailəsi, Azərbaycan ailəsinin sıravi vətəndaşlarımızın ailə üzvləri, evladlarına lazım olan zəruri məhsulları, qidalanma məhsullarını, nə bilim, dərman farmasevtik məhsulları, əzaçılıq məhsullarını, nə bilim, tibbi xidməti əldə eləyə bilmirlər, amma bu adamlar ancaq ışıq pulu 5000-dir. Bunların itlərinə ayda xərclədiklər vəsait külli miqdardadır. Yəni, bu adamlar
Azərbaycan reallığından qopmuş adamlardır və bəyanatın üzərinə qayıdıram mən yenə də. Görün, bizim siyasi rəhbərdə olan şəxslər, görün, nə vəziyyətdədirlər ki, artıq real dövlətçilik hiss edib ki, sən gəlib mənə müdafiə elərsənsə 1 milyardı xərclə, müdafiə eləməzsənsə o milyardı alacağım, səni də cəzalandıracağım. Belə məntiq olar, belə dövlət idarə olunar. Yəni, bu göstərir ki, Yeni Azərbaycan Partiyasının ən yüksək qatı belə, siyasi qərarları qəbul edən qatı belə, psixoloji baxımdan dövlətlə bu idarə olunan real vəziyyəti itiriblər, fərqini səhv salıblar. Dövlət anlayışı dövriyyədən çıxıb. Azərbaycanda dövlət necə olmalıdır məsələsi? Dövriyyədən çıxıb, indi etiraf eləmək lazımdır. Məhrum Heydər Əliyevin vaxtında dövlətin konturları qorunub saxlanırdı, dövlət münasibətləri saxlanırdı, dövlət institutları, siyasi partiyalar, mətbuat qorunub saxlanırdı. İndi o əzilirdi, zəif hala salınırdı, o başqa tərəfidir məsələn. Amma onların üzərinə səlib yürüş edilmirdi. Bu cür nazirlərin harınlamış milyardlarına sorğular yoxdur. O, mənim yadımdadır ki, nazirdən soruşurdu ki, sənin qolundakı sahədə hardandır. Bunlar milyardı soruşmaları. Mən əminəm ki, həmin o nazirin qolundakı saatın qiyməti Rövnəq Abdullayevin oğlunun qolunun saatından 1000 dəfələrlə ucuzlu saat idi. Onunla belə Heydər Əliyev imkan vermirdi ki, komanda özləri harınlıq eləsinlər, bu harınlığı cəmiyyətə yansıtsınlar, nümayiş elətdirsinlər. Mən tərifləmirəm Heydər Əliyev dönəmini. Amma bu ikisinin müqayisəsində o dönəm indikindən fərqli dönəm idi. Orada dövlətin konturları vardı, dövlətin imici vardı, dövlətin atributları dəyilmirdi, toxunulmurdu. Bilirsiniz də, bunlar bayrağı çeviriblər. Bunlar ötən il bizim bayrağımızdakı prinsipləri dəyişiblər. Bu Novruz Məmmədov fransız dilini bilir, bəlkə də fransız dilində bu şeylər başqa cür təsəslənir. Başqa tərəfdən oxuyurlar bunlar, deyə bilmərəm. Bayrağı dəyişib bu adam. Məsuliyyət Azərbaycan siyasi rəhbərinin konkret Prezident Əliyevin üzərindədir ki, mən buradan müraciət edirəm bir daha, Prezident, hörmətli Prezident Əliyev, bizim bayrağımızın prinsipləri sizin hakimiyyətin nümayəndələri tərəfindən 15 aydır ki, tapdalanır, ayaq altındadır. Buna münasibət bildirmək lazımdır. Bayrağı tapdalanan dövlətin məmurları da belə olar da, komanda uzun üzvləri də belə olacaq da, satqın olacaqlar. Ona görə də ölkədə bir çox şey dəyişilməlidir, bir çox prinsiplər dəyişilməlidir. Bunun həllinin yolu Azərbaycanda demokratik prinsiplərin bərqərar olması və normal seçkilərin keçirilməsi ölkədə real siyasi rəqabətin bərqərar edilməsidir. Başqa yolu yoxdur bunun. Ay, onu qorxudum, burada vəziyyəti deyişim, burada bunu tutun basım içəri, burada ölkədən bunu qolunu çıxardım. Bununla hara gedə bilər Azərbaycan? Gəlib dirəndikləri dalan budur. Ölkə ancaq neft satır, kənd təsərrüfatında 3 ildir kampaniya başlayıblar. Bu 7 ay ərzində, ötən ilin, bu ilin cari ilin 7 ay ərzində cəmi 2.5%, 3%-in altında ixracat var kənd təsərrüfatı məhsullarından. Bu, bunların pambıq kampaniyası, bu, bunların barama kampaniyası, bu, bunların tütünçülük kampaniyası, bu, bunların başqa kampaniyaları. Şəkər tozu kampaniyası və başqaları. Nəticəsi bu. Bu idarəçiliklə hara gedirlər bunlar? Söhbət ondan gedir ki, Elçin bəy, biz nə qədər tənqid etsək də, mən başa düşürəm ki, biz xalq olaraq bir gəminin içərisindəyik. Bu kapitan statusuna gəlib zəbt eləmiş adamlar, bu gəminin idarəçiliyini, bosmanı, losmanı, nə bilim, yungası, mungası, hamısı bunlar, bu gəmini aparıb çırpacaqlar bir yerə. Bu, mən istəmirəm, bax, Azərbaycan. Biz onlarla bir yerdə batacaq. Necə ki, Suriyada hamı batdı, necə ki, İraq dövlət kimi sıradan çıxdı, necə ki, bu gün Yəməndə müharibə gedir, necə ki, Liviya ölkə vətəndaş müharibəsində düçar olub. Bunlar da parıb çırpacaqlar bizi Titanik kimi bir buz qayasına, batıb gedəcək bu ölkə. Onlarla bir yerdə biz boğulacaq. Mən sizə bir şey deyim, ha. Bunların komandasının üzvləri ehtiyat meydançaları düzəldiblər. Minib o gəmidən təyyarəyə, vertolota, qayığa çıxacaqlar aradan. Batan bu qara cəmaat olacaq, biz olacaq sizinlə bir yerdə. Ona görə biz səsimizi ucaltmalıyıq, ona görə bizim vətəndaşlarımız bu hakimiyyətlə mübarizə aparmalıdır ki, bunlar bizi batmağa doğru aparırlar, bunlar bizi çırpmağa doğru aparırlar divara. Özləri də etiraf edirlər ki, vəziyyət bundan ibarətdir. Biz Dağlıq Qarabağ məsələsini necə qaldıra bilərik bu komanda özləri ilə? Bizim baş qərargah rəisi Azərbaycan ilə danışmır. Hə? Qafasından danışmıram, əməllərindən danışmıram, haqqında danışılanlardan danışmıram. Bu adam dövlətlində danışa bilmir. Bu bizim bir müharibə həll eləməli olan adamımız. İkincisi, xarici işlər nazirimizdir. Ailəsi xaricdə, uşaqları xaricdə dil öyrənməyi də özünə əskiliyi bilir. Bu da bizim danışıqlarımızı aparan. Hara aparırlar bunlar bizi? Bu cür idarəçiliklə ölkə erməninin də yanında xar olacaq. Bütün dünyanın qabağında da xar olacaq biz. Bunu dəyişmək lazımdır. Əli bəy, məhkəmədən Cahangir Hacıyevin məhkəməsindən danışdıq. Bugünlərdə daha bir məhkəmə prezidentin ictimai-siyasi məsələlər üzrə köməkçisi
Əli Həsənovun həyat yoldaşı, Kaspinin rəhbəri Sona Vəliyevanın məhkəmə prosesidir. Çox qalmaqallı keçir bu məsələ və orada müxtəlif ittihamlar səslənir. İttiham olunan tərəf qismən olsa bunu qəbul etsə də, amma qara kitab deyilən, belə deyək, bir kitab çıxıb ortalığa və orada müxtəlif xərclər, götürülən pullar barədə yazılıb. Sizcə relaksı, belə deyək də, xalq dində desək, vuran Vergilər Nazirliyi 2017-ci ildən bu yana baş verən, Kaspidə baş verən bu hadisələrə niyə görə hələ də reaksiya vermir? Bilirsiniz ki, mən Azərbaycanda bir kasta var, silk var. Bu silkin nümayəndələri Azərbaycanda bütün məsuliyyətdən, bütün qanunlardan yuxarıda durur. Yazılmış qanunlar bizim qara cəmaat üçündür. Mən qara sözü Azərbaycan dilində etimologiyasına görə həm də böyük mənasını daşıyır. Mən pis mənada işlədməm qara ifadəsini. Yəni, sıravi vətəndaşlarımız üçün yazılır, hakimiyyətlə bilavasitə əlaqəsi olmayan adamlar üçün yazılır və biz Azərbaycanda mükəlləfik ki, bu qanunvericiliyi icra edirik, amma bu adamlar qanuna tabi deyirlər. Bunlar bütün hallarda qanunlardan yuxarıda dururlar. İstəyir bu vergi qanunvericiliyi olsun, istəyir cinayət qanunvericiliyi olsun, cinayət məcəlləsi olsun, istəyir başqa sahədə olan qanunvericiliklər olsun, fərq etməz. Mən o məhkəmə prosesini ara-sıra qarşıma çıxır, oxuyuram. Mənim fikrimcə burada vəziyyət necə olmalı idi? Əgər ölkənin kifayət qədər yüksək çinli məmur haqqında, ailəsi haqqında, Sona xanım da kifayət qədər ictimai fəal şəxsdir, mənim ona hörmətim var, yaradıcılığı ilə tanışam, Azərbaycan xanımıdır. Mənim fikrimcə, əgər bu məsələdə Əli Həsənovun adı hallanırsa, mədəni dünyalar olduğu kimi, Əli müəllim istifa verməli idi, çünki məhkəmənin gedişatında ona deyilən ifadələr içərisində onun siyasi imkanlarından istifadə edərək bu məhkəməyə təsir olunması, araşdırma zamanı əyriliklərə yol verilməsi, adamlarda məhkəmədə açıq şəkildə ifadə edirlər ki, biz təhdid olunmuşuq bu siyasi imkanlarından. Mənə elə gəlir ki, Əli müəllim Prezident Əliyevin etibarlı adamıdır, hər halda gördüyümüz odur uzaqdan uzağa. Azərbaycan siyasətinə kifayət qədər təsir olan, Azərbaycan iqtisadiyyatında pay olan bir oliqarx məmurlardandır. Ən azı komandanın nüfuzunun qorunması üçün, simasının saxlanması üçün Əli müəllim istifa verməli idi, bu məsələ araşdırılana qədər və yaxud fəaliyyətini dayandırmalı idi, deyə bilmərəm. Düzdür, belə vərdişi yeni Azərbaycan partiyasının üzvlərində yoxdur, amma bunu etmək lazımdır. Bunu etmək lazımdır. Məhkəmənin gedişində şəffaflıq, bu ictimai təpki, ictimai təzyiq, həm də Yeni Azərbaycan Partiyasının onsuz da yaxşı olmayan, belə deyək, bulaşmış imicinin təmizə çıxarılması nöqteyi nəzərindən, komandanın üzvlərinin, komandaya sabitliyinin, sadiqliyinin nümayişi üçün onun istifa verməsi daha məqsəd uyğun olardı. Çünki illərdir bu proses uzanır və bu məsələ yenə də hakimiyyəti təhdid edir, hakimiyyət komandasının keyfiyyət göstəricisinə çevrilir. Bu baxımdan mən hesab eləyirəm ki, vəziyyətdən çıxış yolu o məhkəmənin işinə qarışmaq olmaz. Təbii ki, biz tərəfdən ancaq detalları da bilmədiyimizdən emosional mövqe bildirə bilərik. Mənim fikrimcə bu məsələdə ən yaxşı siyasi yol, ən yaxşı addım Əli müəllimin müvəqqəti istifa verməsidir. O vəzifəyə onu hörmətli İlham müəllim təyin edib. İlham müəllim yenə də onu bərpa eləyə bilər, lazım bilsə. O getməlidir, İlham müəllimə ərzəni təqdim etməlidir, istifa verməlidir ki, bu məhkəmə prosesi yekunlaşana qədər mən fəaliyyətimi dayandırıram ki, mənim ailə üzvüm haqqında yayılan bu fikirlər hakimiyyətə ziyan gətirməsin. Mənə elə gəlir ki, komandanın sadiq üzvləri belə addım atmalıdır, bütün dünya belə edir. Və o zaman da bu məsələdə Yeni Azərbaycan Partiyasında bu biraz səngərdir məsələ. Mən Koreyadan bir nümunə gətirmək istəyirəm bu misalınıza uyğun olaraq. Bir neçə il bundan qabaq Koreya prezidenti məlumat yayıldı ki, özünü yarğandan atıb öldürüb, intihar edib. Deməli, onun masasının üzərinə xanımının bir neçə milyon dollar rüşvət aldığı, daha doğrusu rüşvət deyil, onu bonus kimi təqdim etmişlər. O şirkət, rəfiqələrinin birinin şirkətinə dövlət sifarişinin verilməsi üçün dəstək vermişdi. Və həmin məsələ işıq üzü görən kimi bir həftənin içərisində həmin prezident özünü yarğandan atdı və dedi ki, mən ailəmə rəhbəri eləyə bilmirəmsə, ailəmə nəzarət eləyə bilmirəmsə, Koreya xalqının mənə etimadını doğrultmamışam və mənim yaşamaq haqqım yoxdur. Yəni, ölkənin mədəni hissəsi, millətə sayğı duran, duyan hissəsi, dövləti
başından yuxarıda saxlayan təbə kəsimi bax bu cür münasibət bildirir. Mən qətiyyən intihara, mən qətiyyən belə kəskin addımlara səslənmirəm. Amma Azərbaycan məmuriyyətinin dövlət qarşısında, onları təyin edən şəxs qarşısında və komandalar qarşısında bir məsuliyyət payı var. Bizdə belə gəlib çıxıb ki, bizdə oğurluq adiləşib. Bu hakimiyyət elə bir siyasət yürütməyə başlayıb ki, xüsusən İlham Əliyev dönəmində. Filan kəsin milyardı var, bu qoçaq adamdır. Filan kəs 100 milyonlarla pul yiyib, filan layihəni darmadağın edib, nə cəsarətli adamdır bu. Bu, hörmətə layiq adamdır kimi bir aldadıcı təəssürat və fikir formalaşır. Bu, yanlışdır. Bütün dünyada bu adamlar həqarət və nifrət ünvanıdırlar. Cəmiyyətə bunu təlqin eləmək lazımdır ki, Azərbaycan xalqının əziz və dəyərli nümayəndələri, Azərbaycan məmurlarının qonşuluqda gördüyümüz bu ölkəni tanıyan insanların üzünə tüfürmək lazımdır. Bu adamlar Azərbaycan xalqının, mən oğru təbəqəsini deyirəm, hansının ki milyardları var, hansı ki sizi talayıb, hansı ki sizin güzaranınızı qara günə bürüyüb, hansı ki Azərbaycan xalqının torpaqlarının işğalda qalmasına rəvac verir, bu günləri də öz komanda rəhbərinə xəyanət edirlər. Bu adamların üzünə tüfürmək lazımdır. Bu adamları qınaq nöqtəyi nəzərindən hədəfə gətirmək lazımdır. Elə Azərbaycan müxalifətində sizin etimadınızı doğrultmayan nümayəndələrin üzünə tüpürmək lazımdır. Necə Ukraynada onları zibil yeşiyinə atırlar, istəyir məmuriyyətin nümayəndəsi olsun, istəyir müxalifətin nümayəndəsi olsun. Necə ki, başqa dövlətlərdə onların üzərinə mürəkkəb atırlar, onları boyuyurlar, onları döyürlər, onların üzərinə hücum edirlər, sizin marağlarınızı satan siyasətçiləri ayaq altına almağın vaxtı çoxdan çatıb. Söhbət dövlətin siyasətinə, dövlətin özünə hər hansı bir ayqırı hərəkətdən getmir, hansısa bir asilikdən getmir. O adamlar ki, cəmiyyətdən nüfuzlarını itirmirlər, o adamlar ki, ölkənin talanmasına səbəb olublar, mənə elə gəlir ki, o adamlara cəmiyyət öz nifrətini püskürməlidir. Onu eləmirsiniz, əyib yoxdur. Sosial şəbəkələrdə yazın onlar haqqında. Onları biabır eləyin, onların ailə özləri görsünlər ki, onların ailə başçısı təhqir olunur, onların ailə başçısı oğrudur, onların ailə başçısı yaraşmayan hərəkətlərlə məşğuldur, onların ailə başçısının yanlış idarəçiliyinlə Azərbaycan torpaqları işğalda qalıb, Azərbaycanda işsizlik baş alıb gedir, Azərbaycanın layiqli, bacarıqlı, qabiliyyətli insanları ölkəni tərk edib gedir, ölkə insansızlaşır, ölkədə beyin köçüb baş alıb gedir. Buna görə də Azərbaycan vətəndaşlarının fəal olması bu məsələlərdə ayaqlanması son dərəcə mühüm məsələ və Azərbaycan xalqının yeganə xilas yoludur. Mən yenə də Siyavuş müəllimin bəyanatına diqqət yetirirəm. Onlar Azərbaycan dövlətçiliyini deyil, özlərini xilas eləməyə yolunu göstərirlər o bəyanatda. Onlar Azərbaycan dövlətçiliyinə sayğını deyil, özlərinin daxili qurallarına sayğını nümayiş göstərilməsini istəyirlər. Yanlış buradadır. Ona görə mən xalqıma, millətimə müraciət edirəm ki, nə qədər ki bizim millətin təzyiq onların üzərində yoxdur, nə qədər ki onların hər biri, onların hər bir ailə özvü, necə ki o Siyavuş müəllim deyir, yaxın ətraflarına şərait yaradıblar. Onların şərait yaratdığı yaxın ətrafları öz üzərində xalqının təpkisini hiss etmir, bu adamlar bu cür davam edəcəklər. Baxın, Yeni Azərbaycan Partiyasının rəhbərində olan şəxslər deyir ki, pulu gətirin, verin bizə, bizi ilə bölüşün, bizi müdafiə edin, yaşayın əvvəlki kimi bizim sizdə işimiz olmayacaq. Fəlakət buradadır. Bunlar Azərbaycan xalqını ədalətli idarə etmək haqqında heç zaman düşünmürlər. Düşünməyiblər, bundan sonra da düşünməyəcəklər, əmin ola bilərsiniz. Bu bəyanat onun ən bariz nümunəsi və təsdiqidir. Ona görə də mən xalqımı siyasi mübarizəyə çağırıram. Heç bir qanunsuz hərəkətə yol verməyin, heç bir qanundan kənar hərəkət olmamalıdır. Ancaq Azərbaycan xalqı öz üzərində borc bilməlidir ki, bu dövlətin sahibi bizlərik, bu dövlətin qurucuları bizlərik. O paylanılan bu ayrı-ayrı məmurlara vəzifələr Yeni Azərbaycan Partiyasının, İlham Əliyevin, Siyavuş Novruzovun, digərlərinin deyil, dövlətin vəzifələridir, bunu hamı bilməlidir. Ona görə də bu dövlətin vəzifəsini icra edən zaman, bu dövlətin qanunlarını pozan adam Yeni Azərbaycan Partiyasının rəhbərinin xoşuna gəlib gəlməməsindən asılı olmayaraq cəzaya məhkum edilməlidir, cinayətə cəlb edilməlidir. Ona görə də bu idarəçilik üslubu, bu bəyanat bir daha göstərir ki, Yeni Azərbaycan Partiyası bugünkü durumda da siyasi düşüncəsi ondan ibarətdir ki, Azərbaycan xalqına ədalətli idarəyə ehtiyac yoxdur. Vəzifəni qorumağa ehtiyac var, kürsünü qorumağa ehtiyac var. Birinci ailəni qorumağa ehtiyac var, birinci şəxsi qorumağa ehtiyac var. Mən o qorumağın özündə bir qəbahətli bir şey görmürəm. Amma o birinci şəxs də, Siyavuş müəllimin özü də, digər dövlət məmurları da Azərbaycan dövləti olmasa hansı postun sahibi olacaqlar? Bu dövlət verib o post olaraq. O dövlətin qurulmasından danışsa Siyavuş müəllim bilməlidir ki, Yeni Azərbaycan Partiyasının sıralarından daha çox insan, rəhbərliyində olan insanlardan daha çox nəfəri müxalifətdəkilər bu dövləti qurublar. Dövləti quranlardan biri mənəm.
Mən meydanlarda mübarizə aparmışam, tələbə ikən. Bugünə qədər də o mübarizəni davam etdirirəm və sona qədər də davam etdirəcəm. Hörmətli Siyavuş müəllim, mən sizi mübarizədən tanıyıram, mən bilirəm ki, döyüşmüsünüz də sizin bu sözləri deməyə haqqınız da var. Amma nə qədər yapçının bu sözləri səsləndirməyə haqqı var? Nə qədər yapçız ətrafınızdan tapa bilərsiniz ki, bu dövlətin formalaşmasında, müstəqil olmasında, onun ayaqda durmasında, düşmənlə mübarizə aparmasında xidməti olub? Əksinə, bu adamlar dövləti sıradan çıxartmaq üçün əllərindən gələnə edirlər ki, onu da siz öz bəyanatınızda etiraf edirsiniz. Əli bəy, bugünlərdə partiya olaraq Azərbaycan Xalq Hərəkatı hərəkatından çıxmağınız haqqında açıqlama verdiniz. Bunun səbəbi nə idi? Onu zəhmət olmasa deyərdiniz və bir də bugünlərdə qonağımız olan Ağasif Şakiroğlu bildirdi ki, bu sizin şəxsi, yəni, belə deyək, istəyinizdir, burada heç bir problem olmayıb, siz bunu istəmişsiniz və başqalarının da adını çəkdi, başqa hərəkatı tərk edənlərin də adını çəkdi. O dedi ki, onların şəxsi fikri ilə. Kim deyir? Ağasif Şakiroğlu. Mən öz fikirəmi məndən başqa, Allahımdan başqa heç kəs bilmir. Mən öz fikirlərimi şərhləmə iqtidarındayam və orada haqq oradadır ki, həqiqətən də bu qərar mənim və rəhbər elədim siyasi təşkilatın qərarıdır. Həqiqətən də daxildə heç bir problemlə mən üzləşməmişəm, mən xalq hərəkatını nəzərdə tuturam və hesab edirəm ki, xalq hərəkatının formalaşmasında xidməti, zəhmət olan adamlardan biri kimi o hərəkatın gələcəkdə də ayaqda durması üçün əlimizdən gələni etməliyik. Mən sadəcə olaraq hesab etmişəm ki, xalq hərəkatı ilə birlikdə partiyanı yönləndirmək, bir də mən hal-hazırda doktorluq işi üzərində işləyirəm, mənim sonuncu ilim başlayır, yekunlaşdırmalı əmişlərimi, zamanım məhduddur, ona görə də parçalamaq istəmirəm, partiyanın içi ilə də bağlı xeyli sayda düşüncələrimiz, layihələrimiz var, o layihələrin həyata keçirilməsi üçün də vaxt lazımdır, enerji lazımdır, vəsait lazımdır. Mən sadəcə olaraq bu iki fəaliyyəti birlikdə, bir arada görməyi mümkünsüz gördüyüm səbəbindən uzaqlaşmışam. Eyni zamanda da Azəri Freedom televiziya kanalı ilə əməkdaşlığa son vermişik. Bu da bizim bir dəfəlik qərarımızdır. Və hesab edirik ki, bu bizim həmin AXE ilə münasibətlərimizin soyulmasına və yaxud bunun haqqında başqa-başqa fikirlərin ortaya çıxmasına əsas yaratmamalıdır. Əli bəy, və son sualım, yəni ki, xəbərdar oluruz bugünlərdə Kanal 13-ün YouTube səhifəsi bloklandı ANTV-nin şikayəti əsasında, belə deyim, mərifi bu. Və ondan bir az öncə Osman Qızı TV-də Ramiz Yunus çıxış edərək Kanal 13-ün ünvanına ittihamlar səsləndirdi, belə deyim, öz aləmində ittihamlar səsləndirdi və orada İsfəndiyar Vahabzadə və sizin də adınızı çəkərək müxtəlif eyhamlar elədi. Onun bu çıxışına sizin münasibətiniz maraqlı olardı. Bir söz, bəzən insanlar öz üzərlərinə layiqli olduqlarından və yaxud da ki, haqqı olduqlarından daha çox vəsvə çəkməyə təşəbbüs göstərirlər. O şəxsi mən həyatda tanımıram. Bilmirəm kimdir. O, mənim haqqımda söz deyəndən sonra araşdırdım, gördüm ki, səhv etmirəmsə, valideynlərindən də biri onun ermənidir. O sənəddə gəlib çatıb mənə. İndi o işim yoxdur, onun günahı yoxdur. Anasının erməni olmasının taqsiri yoxdur. Ondan qabaq qərar verilib o barədə. Yəni, bu adamın mənim haqqımda danışmağa heç bir mənə haqqı yoxdur. Əgər mən demirəm, o məni sevməlidir, demirəm, məni tərifləməlidir, demirəm, məni tənqid eləmək hüququ yoxdur. Yəni, o iddia edib ki, güya məni kimsə populyarlaşdırıb. O yerdə haqlıdır ki, bəli, mən Sevinç xanımla xeyli müddət əməkdaşlıq etmişik və yaxud da ki, başqa kanallarda bu cür iddialar ara-sıra səsləndirirlər. Burada bu yerdə maraqlı bir söz danışacağım. Elə qoy, Ramiz Yunusa da aid olsun. Səməd Vurğun, böyük şairimiz Səməd Vurğun günlərin bir günündə Bakı Dəniz Kənarı Parkında keçmiş nişanlısını görür. Yenə daxlısı ilə birlikdə. Xoş gəlmədiyindən üzünü çevirib getmək istəyir ki, görməmiş kimi aparsın özünü. Adaxlısı saxlayır bunu ki, bəs ay Səməd, bəs mənim məhəbbətim səni şair etmədi mi?
Böyük şairimiz də söz üçün cibə girən adam olmayıb. Allah rəhmət eləsin ona. Qayıdıb ki, əgər sənin məhəbbətin adamı şair eləyəndirsə, yanındakı uzun qulağı da şair eləsin. İndi mən demək istəyirəm ki, indi bu populyar olmaq belə asandırsa, elə o özü də geçsin populyar olsun da, cəmiyyət onun sözünü dinləsin də. İndi bir söz, hər adam istəyir ki, ona buna daş atmaqla böyüsün, filan eləsin. Gəlsin o adam, yansın mənim yanımda, mənim elədiklərimi eləsin, sonra danışmağa haqq qazansın. İndi mən indi aşağılamaq istəmirəm. Bu şansonetlərin bizim haqqımızda danışmağa haqqı yoxdur. Durub, indi bunların hərəsində bir sözdür, söz, vaxtımız elə bunlara gedər. Böyük ölçülündə bir sözünü deyim, bu ilə də yekunlaşdıraq mövzunu qapıyaq, sizin məsələ özlə də münasibət biləcəm. Böyük Churchill, Winston Churchill deyir ki, əgər sən hər hürən itə bir daş götürüb yerdən açsın, mənzil başına gəlib çata bilməzsən. İndi bu siyasətin içində olan adamları mən yenə də deyirəm, səmimi tənqidə mən hörmətlə yanaşıram. Sən mənim kim olmağından asılı olma, mən tək ona demirəm. Mənim səhv mövqeyimi ifadə edə bilərsən ki, bu fikri səhvdir. Mənim taktikamı yanlışını deyə bilərsən, mənim filan adıma münasibət bildirə bilərsən. Amma sən elə qarasına nəsə ümumi sözlərlə nəsə deyil, bu sadəcə olaraq etikadan kənardır. Axı, anlamaq lazımdır ki, söz demək qabiliyyəti təkcə səndə deyil. Mən onu elə gözəl bəziyərəm ki, o adamı. Ömrünün axırına can, güzgüyə baxanda özünü görər o cürə. Ayıbdır, hər şeyin qaydası var. Mənim siyasi fəaliyyətimi tənqid elə, mənim işim yoxdur. Sənlə mənim heç bir işim yox, heç bir kəsikən yolum yox. Mən bu hakimiyyətə qarşı mübarizə aparım. Sən də apar da öz mübarizə, öz yolunla apar. Mənim əgər bu hakimiyyətə qarşı mübarizəmin içərisində sənin xoşuna gəlməyən məqamlar varsa, o başqa. Onlardan söz aç. Vasitələr içərisində ümumi məntiqə, xalqın mənafiyinə zidd olan tezislər varsa onları səsləndir. Yoxsa ki, ümumi olaraq bu o kanala çıxır, demə bu yaxşı adamdır. Bu sənin kanalına çıxır, mən sənin kanalına çıxıram, yaxşı adamam. O filan kanala çıxır, sənin kanalına çıxır, buraxmır onu. O pis adamdır. Bu nə məntiqdir, bu harda yazılır, bu nə dərd düşüncə, nə ağılsızlıq əlamətidir ki, bu adamlar belə danışırlar. Yaraşdırmıram sadəcə olaraq bunu geniş cavab verməyi. Sizin kanalınız haqqında da, sizin fəaliyyətiniz haqqında da bu adam onu səsləndir. Mən burada bir ümumiləşdirici bir söz demək istəyirəm. Mən jurnalistlərin fəaliyyətinə hörmətlə yanaşıram. Çalışıram ki, onların əməyi düzgün qiymətləndirilsin. Yaşından asılı olmayaraq jurnalistlərin hamısıyla mən bərabər münasibətlər qurmuşam bugünə qədər. Və mən hesab eləyirəm ki, siyasətçi üçün jurnalistlər ən yaxın silahdaşdırlar. Amma burada bir məqam var, bunu heç kəs unutmamalıdır. Bunu mən ilk dəfə də deyirəm, publik şəkildə ilk dəfə də deyirəm və bu sizin ekskluziviz olsun. Siyasətçi üçün mətbuat vasitəsinin yürütdüyü siyasət əsas deyil. Sizin yaratdığınız şərait biz siyasətçilərin istehsal elədiyi ideyanın cəmiyyətə çatdırılması vəsaitidir. Siz bizim güzgümüzsüz, cəmiyyətə bizi çıxaran bir aynasız. Sizin təbii ki, düz olmağınız vacibdir, mühümdür. Tərəfsiz olmağınız mühümdür. Siz siyasətə, tərəfə çevriləndə, siyasətə qoşulanda mətbuat öz doğal funksiyasını itirir, təbii funksiyasını itirir. Yəni, siz tərəf olmalı deyilsiniz, siz dördüncü hakimiyyətsiniz. Və mən siyasətçi olaraq mətbuat orqanının hara xidmət eləməsinin, nə iş görməsinin heç bir təfavutu yoxdur. Mən çox asanlıqla başqa kanallara da çıxıram. Bu, o kanalın hansı məqsədlərə xidmət eləməsi mənim üçün önəmli deyil. O adam mənə şərait yaradır, mən buna görə ancaq ona minnətdar ola bilərəm, ona təşəkkür eləyə bilərəm. Əsas mənim fikirlərimin təhrif olunmamasıdır. O televiziyaya baxan adamların hamısı mənim vətəndaşlarımdır. Mənim ana dilimdə düşünmək bacarığı olan insanların hamısı mənim vətəndaşlarımdır. Mən onlarla ünsiyyət saxlamaq üçün bütün vasitələrdən istifadə etmişəm bundan sonra deyəcəm. Heç kəs mənə məhdudiyyət qoya bilməz ki. Bu kanala çıx, yoxsa bu kanala çıxma. Bu bölgədə yanlışdır. O siyasətdə bizə uduzan adamlar belə bir meyyar təqdim eləmək istəyirlər ki, güclər çatmır da bizə. Belə meyyar təqdim eləmək istəyirlər ki, bu kanala çıxmayan adam, o kanalda görsənən adam yaxşı deyil, bu kanala çıxmayan adam müxalifətçi deyil. Bu adamlar xəstədirlər.
Bu adamların ilk növbədə psixiatrə ehtiyacı var, müalicə olunmalıdırlar bu adamlar. Əgər mən səninlə bir yol gedirəmsə, paralel yol gedirəmsə, bizim yollarımız kəsişmirsə, bizim hədəfimiz eynidirsə, yox, əgər sən səmimi şəkildə bu hakimiyyətə qarşı mübarizə aparırsansa, sənin mənimlə nə bölüşdürmədiyin məsələ var? Sənə nə var mən o fikirləri, millətə faydalı fikirləri hansı kanaldan ifadə edirəm? Onun nə dəxli var məsələyə? Yox, mən sənin nəzarətində olan, sənin pul verdiyin, sənin siyasi göstəriş verdiyin kanalda təhdid olunaraq, sizin diktə elədiyiniz şərtlərlə çıxış eləmək zorunda olmalı ki, mən kimsə müxalifətçi kimi tanısın. Mən bugünə qədər Azərbaycanda az saylı siyasətçilərdənəm ki, çox az saylı siyasətçilərdənəm ki, heç kəs məni fəaliyyətimin bir günü olsun belə, bir saati, bir anı olsun belə, bu hakimiyyətlə hansısa əməkdaşlığa iddiam eləyə bilməz. Sən fikir ver, bu hakimiyyətin qundağında, avuşunda olmuş adamlar mənə nəsə demək istəyirlər. Mənim haqqımda nəsə fikirləşirlər. Amma ağlınızı yığın başınıza, ağıllı olun. Qoparağınızı götürərəm, sizin yadınızda çıxar, dəymişlərimiz, qalar kallarınız tökülərsin. Bunlar mənə uzaqdan uzağa göstəriş verirlər. Kimsiniz, kim verib sizə o haqqı? Sadəcə olaraq, mən adamlara ağıllı olmağı təklif edirəm, səbirli olmağı təklif edirəm. Bu hakim siz deyilsiniz, hakim xalqdır. Millət müəyyən edəcəyi, həll edici məqamda ki, kim düzdür, kim əyridir. Kimsədir, sən haradasa oturmuşsan, burada mollalıq eləyirsən, burada kətdallıq eləyirsən və yaxud da münsiflik eləyirsən. Kim verib sən o haqqı? Gedələr bir reputasiyonu təmizlə, sonra səninlə danışarıq. İndi qalan şeylərini demirəm. Sən gəlib indi bu vətəndə oturub, bu torpağda oturub, genetik olaraq bu millətə bağlı olan adama dərs verəcəksən, hə? Sənə dərsi elə verərəm ki, ömür boyu yadında saxlayarsan o dərsi. Ona görə də bu adamlara diqqət yetirməyin, sizə də fəaliyyətinizdə uğurlar arzu edirəm. Əsas sizin fəaliyyətinizdə bu millətin qiymət verməsidir. Bizim burdan danışdıqlarımızdır. Heç kəs Azərbaycan müxalifətinin, ictimai fikrinin sahibi, monopolisti deyil. Bu millətin mübarizəsidir, milli davadır. Kim bacarır, gəlsin burada mövqeyini bildirsin. Millət müəyyən edəcək, kim düz danışır, kim yalan danışır. Öyrədib altdan şərh yazdırmaqla, söyüş söydürməklə, axmaq-axmaq işlərlə məşğul olmaqla uzağa getmək mümkündür. Bu işin ən böyük instansiyası xalqdan sonra Allah Taaladır. Allah Taala hər şeyi tənzimləyir və tənzimləyəcəkdir. Mən buna əminəm, varlığım qədər inanıram. Sizə də işlərimizdə müvəffəqiyyət arzu edirəm. Sizin timsalınızda Azərbaycan davası aparan bütün insanlara uğur arzu edirəm. Təşəkkür edirəm. Çox sağ olun vaxtınız bizə. Çox siz sağ olun. Siz də sağ olun. Təşəkkür edirəm. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Sağ olun, salamat qalın.